Ermənistan Silahlı Qüvvələri Kəlbəcər rayonu istiqamətində növbəti dəfə təxribat törədib. Bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Ermənistan Silahlı Qüvvələrinin bölmələri noyabrın 13-ü günorta saatlarından başlayaraq Basarkeçər rayonunun Yuxarı Şorca yaşayış məntəqəsində yerləşən mövqelərindən Kəlbəcər rayonunun Zəylik yaşayış məntəqəsi istiqamətində yerləşən Azərbaycan ordusunun mövqelərindən müxtəlif çaplı atıcı silahlardan, snayper tüfəngi və qumbaratanlardan da istifadə etməklə atəşə tutub. Azərbaycan ordusunun bölmələri qarşı tərəfin təxribatının qarşısını almaq üçün adekvat tədbirlər görür. Hazırda bu istiqamətdə atışma davam edir. Azərbaycan ordusunun şəxsiyyət arasında itki yoxdur.